Amerikanın növbəti 4-cü sayı üçün atom mövzusunu seçmişdik. Amma necə deyərlər, sən saydığını say, gör fələkinə sayır. Qardaş Türkiyədən aldığımız acı xəbərlər bizi yenidən ilk iki verilişimizdə söhbət açdığımız zəlzələ mövzusuna qayıtmağa məcbur etdi. Və bu sayımızı Türkiyədəki zəlzələyə həsr etdik. Atom, atom bombası ilə bağlı söhbət isə gələn sayımızda. Ərazisi 780,6 min kvadrat kilometr. Əhalisinin sayı 62,5 milyon nəfər olan Türkiyə, Türk dövlətləri arasında əhalisinin sayına görə birinci, ərazisinə görə ikinci yeri tutur. Ərazisinin 97% Kiçik Asiyaya, 3% Avropaya düşür. Qara, Mərmərə, Ege, Aralıq dənizləri ilə əhatəlidir. İnzibati cəhətdən 76 vilayətə bölünür. Əsasən dağlıq ölkədir. Bu qüdrətli dövlət 1952-ci ildən NATO-nun üzvüdür. İqlimi subtropikdir. Ərazisinin 13,5%-ni meşələr təşkil edir. Yaxın şərqin ən böyük çayları Fərat, Dəclə, Kür, Araz mənbələrini Türkiyədən götürür. Ölkənin 468 şəhəri var. Bunlardan 43-ü böyük şəhərdir. Əhalinin 65%-i şəhərdə yaşayır. Əsasən seysmik zonadır. 1903-cü ildən 1992-ci ilə dək bu ölkədə 63 zəlzələ baş verib. Həmin zəlzələrdə 60,114 adam həlak olub. 1971-1989-cu illərdə Mərmərə, Ege, Qaradəniz sahillərində baş verən 155 sürüşmədə 105 adam həlak olub. Evrikanın ilk iki sayını biz zəlzələ hadisələrinə həsr eləmişdik, daha doğrusu dəniz zəlzələrinə. Və bu ərəfədə indi Qardaş Türkiyə Respublikasında da bildiyiniz kimi böyük zəlzələ baş verdi. Mən istəyərdim ki, ilk olaraq tamaşaçılarımıza zəlzələ nə olduğunu izah edəsiniz. Yəni, zəlzələlərin növləri barəsində məlumat verəsiniz. Zəlzələnin ümumiyyətlə 4 növü müəyyənləşdirilib. Biri tektonik zəlzələdir. Tektonika o elə arxitekturada o sözdəndir, tikmək, qurmaq mənasındadır. Yəni, burada söhbət yer qabığının tikilməsi, qurulmasından gedir. Bizim planetimizi, yer planetini narahat planet adlandırırlar. Onun üst qatlarında da, üst təbəqələrində də, içərisində də daimi hərəkət, daimi titrəyiş, daimi fiziki, mexaniki, kimyəvi proseslər gedir. Və zəlzələ özü də yer üçün elə nadir hadisədir. Elə hətta statistika göstərir ki, hər 8 dəqiqədən bir zəlzələ baş verir. Yer qabığı, yer kürəsi özü elastik orada biz cisim qəbul eləsək, o daimi hərəkət nəticəsində ki, ona elə tektonik proses, tektonik hərəkət deyirlər. Yəni, dağ əmələ gəlmə prosesi də adlanır. Bax, o enerjinin toplanması, yığılması, potensial enerji yığılır illər uzunu, zaman-zaman. Və birdən o yer qabığı maddəsinin, deyirlər, mühəndislik dilində belə bir söz var, buraxıla bilən gərginliyini keçdikdə, yəni həddi enerjini, belə deyək, keçdikdə o yer qabığı müəyyən zəif yerdən, ki orada çoxlu enerji toplanıb, qırılır bir anın içində və bir anda o
illərlə, bəzən əsrlərlə yığılan demək, enerji. Potensial enerji çevrilir kinetik enerjiyə, hərəkət enerjisinə. Və o qırılma yeri zəlzələnin ocağı adlanır. Ocaqdan yer səthinə doğru demək, eyni zamanda iki tip, iki növ zəlzələ, seismik dalga yayılır. Bunun biri boyuna dalğadır, biri eninə dalğadır. Boyuna dalğanın sürəti çox yüksəkdir. Birinci kosmik sürətə yaxındır. Eninə dalğanın sürəti ondan biraz aşağıdır. İkinci növ zəlzələ vulkan zəlzələsidir. Vulkan zəlzələsi, yəni vulkan püskürəndə müəyyən bir ərazidə zəlzələ kimi o hiss olunur. Ona vulkan zəlzələsi deyirlər. Necə ki o biz raket buraxanda ya bir atəş açanda o geri təpmə hadisəsi olur. Mən onu o vulkan zəlzələsini onunla bağlayardım. Yəni zəlzələ bəli vulkan ki püskürür. Qəflətən lava demək avya belə uçur deyə belə deyək. O geri təpmə hadisəsi yerin səthini müəyyən qədər silkələyir. Üçüncü növ zəlzələ o uçqun zəlzələsidir. Yəni yer qabığının müəyyən dərinliklərində, çox da böyük dərinlikdən söhbət getmir. O boşluqlar olur, mağaralar olur. Onlar yavaş-yavaş o el arasında deyilirik quzğuluyur. Yəni ki uçmağa yönəlir və qəflətən böyük kütlə qopub o mağaranın dibinə çırpılanda o olur zəlzələ. Məsələn, elə mən deyim ki, indi süni zəlzələyə keçəcəyik. Süni zəlzələni elə törətmək, lap bu saat biz özümüz durub burada süni zəlzələ törədə bilərik istəsək. Yəni, böyük bir kütləni, böyük bir cismi yer səthinə çırparsan, onu görməyən adam elə biləcək zəlzələ olur. Qaldı süni zəlzələlərin növü də çoxdur. Mən biri haqqında öz mülahizəmi deyim sizə. Demək ona... Süni zəlzələ dördüncüdür, yox? Dördüncüdür, bəli. Uçqundur, vulkandır, bunlar çox az hallarda rast gəlir və bunlar elə böyük dağıdıcı olmurlar. Tektonik zəlzələnin dərinliyi müxtəlif ölçülərdə ola bilər. Məsələn, Sakit Okean hövzəsində olub 720 km dərinlikdə, amma bizim hamımızın bildiyimiz 66-cı il Daşkənd zəlzələsindəki olub 8 km-də. Bizim 88-ci ildə İsmailli'da baş verən zəlzələnin ocağının dərinliyi olubdur, misal üçün 10 kilometr ətrafında. Ya bu yaxınlarda bizim Ağdaşda baş verən zəlzələnin dərinliyi dəqiqləşdirdilər. Əvvəl səhvən deyirdilər ki, tutaq ki, 20-25-30-35-40, ancaq sonradan aydın oldu ki, bu zəlzələnin ocağının dərinliyi 16 kilometrdir. Yeri gəlib deyim, biz elə ümumiyyətlə bizim əhalimiz də bu saat qlobal şəkildə düşünməyə bacarmalıdır. Yeri gəlmişkən deyim ki, mən bütövlükdə Qafqaz regionu zəlzələ rayonudur. O cümlədən bütövlükdə Azərbaycan zəlzələ rayonu sayılır. Və Qafqaz zəlzələlərinin, o cümlədən Azərbaycanda baş verən zəlzələlərin əsas xüsusiyyətlərinin biri odur ki, burada ocağın dərinliyi çox olmur. Ötən ay Türkiyə ərazisində baş vermiş zəlzələnin nəticələri daha acınacaqlı oldu. Bu zəlzələ miqyas və dəhşətinə görə 1939-cu ildə Ərzincanda baş vermiş zəlzələdən sonra əsrin ən böyük təbii fəlakətidir. Qeyd edək ki, Ərzincan zəlzələsində 33 min nəfər həlak olmuşdu. Belə böyük zəlzələ həm də əsrimizdə San Fransiskodakı zəlzələdən sonra ikincidir. Təbii fəlakət Türkiyənin şimal-şərqində baş verib. Birinci dərəcəli zəlzələ zonası ölkə əhalisinin 45, ikinci dərəcəli zona 26, üçüncü dərəcəli zona isə 15%-ni əhatə edib. Ümumi əhalinin 20 milyondan artığı bu fəlakətdən zərər çəkib. Müqayisə üçün deyək ki, Türkiyədə baş vermiş zəlzələnin ümumi gücü Nagasaki və Hiroşimaya salınmış 400 atom bombasının gücünə bərabərdir. Türkiyədə zəlzələ bilirsiniz ki, avqustun 17-sində gecə saat 3-2 dəqiqədə baş verib. Yəni elə bir vaxt ki, hamı evində, hamı yatıb,
zəlzələnin ümumiyyətlə o cür gecə vaxtı baş verməsi həməşə çox pis sayılır, tələfat sayılır. Məsələ bundadır ki, bu zəlzələnin, o bayaq siz sual verdiniz, ocağın dərinliyi ilə bağlı, bu zəlzələnin ocağı görünür çox dərin olub. Onu da elə 35-40 kilometr dərin deyirlər. Ocağın dərində olması zəlzələnin yer səthində böyük sahəni əhatə eləməsinə səbəb olur. Ocaq kiçik olanda kiçik sahəni əhatə eləyir. Təsəvvür edin ki, bu zəlzələ, yəni Türkiyədə baş verən zəlzələ, adətən zəlzələ adlanır o episentrin düşdüyü şəhərin adı ilə. Mən buna mətbuatda çıxış elədim, Günay qəzetində. İzmit zəlzələsinin ibrət dərsləri adlı bir məqaləm də çıxdı ayın 21-də. Demək ki, indi amma bilmirəm ona İzmit zəlzələsi deyək, Türkiyə zəlzələsi deyək. Bu, İstanbulla Ankara arasında və oradan yeraltı seismik tikiş gedir. Yəni, ora aktiv seismik zona hesab olunur. Orada baş verib və bir çox böyük şəhərlərini, orta səviyyəli şəhərlərini Türkiyənin əhatə edirdi. Məsələn, elə İstanbulun özündə o ofçular məhəlləsi deyilən yerdə çoxlu dağıntı olub, insan tələfat olub. Yaxud İzmit şəhəri, bayaq dedim, episentr deyirlər, ora düşüb. İzmit şəhəri 1 milyonluq şəhərdir, əhalisi 1 milyona çatan şəhərdir. Çox böyük dağıntı olub, böyük fəlakət olub, insan tələfat olub. Yalova şəhəri, Bursa, Ada Bazarı, Qocaeli, Bolu, Gölcük və s. yaşayış məntəqələri bu zəlzələdən böyük ziyan çəkib. Mən özüm antiseismik qurğular üzrə işləyən mütəxəssisəm. Yəni, seismoloq deyiləm, antiseismikəm. Və mən bütün demək olar ki, elə tarix boyu baş vermiş zəlzələlərlə elm-ədəbiyyat vasitəsilə tanışam. Bir qismində də, məsələn, İranda, Türkiyədə, bizim Azərbaycanda baş verən zəlzələlərlə bağlı o şəhərlərə getmişəm, mən bunu müşahidə edilmişəm. Məsələ bundadır ki, mən heç yadıma gəlmir ki, bundan fəlakətli zəlzələlər olub. Həm əhalinin qırğını baxımından, həm dağıntı baxımından. Türkiyədəki zəlzələdən fəlakətli zəlzələlər çox olubdur. Yaponiyada olub, San Fransiskada olub, Portuqaliyada, Çilidə. Ancaq bu qədər böyük ərazidə, bu qədər bir-birindən aralı bir zonalarda, şəhərlərdə belə dağıntı yaradan zəlzələ mənim yadıma gəlmir. Ya ola bilər ki, indi texnika o qədər inkişaf edib ki, biz hər gün bu fəlakəti görə bilirdik. Bəlkə ona görə fəlakətin miqyası bizim üçün çox böyük görünür. Yaxud da elə doğrudan da bu zəlzələ böyük bir zəlzələdir. Mən mətbuatımızdan bir şeyi xahiş edərdim elə həm televiziyada, həm qəzet jurnallarda. Zəlzələnin qiymətini deyəndə, yəni o ballıq dərəcəsini deyəndə şkalanı hökmən demək lazımdır. Bizdə Azərbaycanda, keçmiş SSR məkanında, bir sıra xarici ölkələrdə də 12 ballıq zəlzələ şkalasından istifadə edilir. Bir də var, xaricdə əsasən o şkalanı işlədirlər, Richter şkalası. Richter şkalası o neçə ballıqdır? O 9 olur maksimum. İndi 9, 12... Birinci 12 ballıq hansıdır, 9 ballıq hansıdır? 12 ballıq ilə 12 ballıq zəlzələ şkalası adlanır, MSK deyirlər bizdə. O birisi də o 9 ballıq Richter şkalası. Yəni, misal üçün deyildi ki, bu Türkiyə zəlzələsi haqqında əvvəl deyirdilər ki, 6.8 tutaq ki, bal. Sonra mən bilən 7, bəlkə bəziləri 8 də dedi. Get-gedə dəqiqləşir, mən buna etiraz eləmirəm. Birdən-birə zəlzələ o qədər böyük bir hadisədir ki, ona birdən-birə, bir günə, bir aya, bir ilə düzgün qiymət vermək mümkün deyil. Türkiyədə binaların 90% qurudulmuş bataqlıqlarda, torpaqla doldurulmuş çuxurlarda,
yumşaq torpaqda tikilib və belə tikirlər 6.5 bal zəlzələyə davamsızdır. Ölkənin bütövlükdə ərazisinin 97.3% isə seismik zəlzələlidir. Faciə İstanbul, İzmit, Yalova, Bursa, Bolu, Zonguldak, Düzcə, Adapazar, Gölcük, Əskişəhər, Qara Mürsəl, Təkirdağ bölgələrində daha çox dağıntıya səbəb olub. Yaponiya seismoloqlarının hadisədən 2 həftə öncə verdikləri məlumata görə, Anadolu seismik layı Mərmərə bölgəsindən keçdiyindən fəlakətin olma ehtimalı labüd imiş. Türkiyədə zəlzələ hadisələrlə bağlı hər gün ekranlardan televiziyayla yaxın hamımız müşahidə edirik, görürük. Hadisələr göstərir ki, eyni yerdəki iki binanın biri qalır, biri tamam dağılıb. Belə bir hikmətli söz deyərdim mən var ki, hər bir zəlzələ fərdi hadisədir. Və hər bir binanın da zəlzəliyə davamlılığında da bir fərdiyyət var. Düzdür. O zonada, xüsusilə İstanbul ətrafında o binaların heç birisi dağılmamalıydı, zədələnməməliydi. Ona görə ki, əvvəldən bilinirdi ki, bura zəlzələ rayonudur və orada o tikilən binalar da zəlzəliyə davamlıq tədbirləri ilə təchiz olunmuşdu, silahlandırılmışdı. Onu da mən yeri gəlmişkən deyim, tamaşaçılarımız üçün çox maraqlı olar ki, dünyada ilk dəfə bu antiseismik tədbirlərlə bağlı seismik normalara Türkiyə Sultanı qol çəkibdi. Yəni, türklər heç kəs deyə bilməz ki, antiseismik tədbirləri bilmir, yaxud tətbiq eləmir. Ancaq təəssüf ki, özünü o iş prosesində doğrultmadı. Ona iki baxış var. Həm türk alimlərinin, mən televiziyada qulaq astım onlara, həm mütəxəssislərin, həm də elə əhalinin, jurnalistlərin o cümlədən. Biri budur ki, bir türk alimi intervyu verirdi, deyir ki, burada rezonans hadisəsi özünü göstərib. Yəni, dağılan binalar rezonansa düşüb, dağılmayan binalar düşməyib. Əvvəl o fikir biraz yarım çıxdı ona görə ki, rezonans zamandan asılı inkişaf eləyən hadisədir. Zəlzələ də cəmisi heç bir dəqiqə də çəkməyib, 50 neçə saniyənin müddətində bu hadisə törənibdir. Orada rezonansın o qədər güclü binanın birində dağıntı yaratsın, birinə də toxunmasın, o mümkün olan iş deyil. Yəni, rezonans yaranmasına hələ şərait mühit gəlib çatmamış. Çatmamışdı, yox. İkinci fikir bu idi ki, binaların bir qismi ümumiyyətlə keyfiyyətsiz tikilib. Mənə belə gəlir ki, bu fikir daha həqiqətə uyğundur. Mənası Yunanca şəhərə gedirəm deməkdir. Bizansın paytaxtı Konstantinopol olub. Türkiyənin əhalisi sıx olan və ən böyük şəhəridir. Sahəsi 285.4 kvadrat kilometr, əhalisi 10 milyondan artıqdır. Ərazinin çox hissəsi Avropa qitəsinə düşür. 22 inzibati rayonu var. 6 adanı birləşdirir. 19-cu əsrin ikinci yarısında Xalicin şimal və cənub sahilləri Atatürk və Qalata körpüləri ilə birləşdirilib. Bosfor boğazı üzərindən şəhərin Asiya və Avropa hissəsini birləşdirmək üçün əzəmətli asma körpü tikdirilib. Körpünün uzunluğu 1560, eni 33 metr, dəniz səthindən hündürlüyü 64 metrdir. 1988-ci ildə Bosfor üzərindən ikinci körpü istismara verilib. Ölkəyə idxalın 45, ixracın 20% bu şəhər vasitəsilə həyata keçirilir. İstehsal olunan sənaye məhsullarının 60% bu şəhərin payına düşür. Qədim abidələri ilə zəngindir. Bu ulu şəhərin də bir hissəsi
zəlzələdən zərər çəkib. Tilman müəllim, bax, bizim özümüzdə Bakıda, əyalət rayonlarında, şəhərlərində tikilən bu binalar. Əksərən, özünüz bilirsiniz ki, konstruksiyalar pozulur, binalarda artırma işləri aparılır, birinci mərtəbələr, zirzəmlər sökülür, dağıdılır, mağaz açılır, imkanlı adamlar otağın ortasından paneli götürür, iki otağı birləşdirir, zal eləyir. Bax, bunlar hansı nəticələr verə bilər, bunlar nə deyir? Bunların heç birisi yol verilən hadisə deyil. Dövlət bu məsələ ilə ciddi məşğul olmalıdır. Mən lap az qala demək istəyirəm ki, Milli Məclis səviyyəsində qanun qəbul edilməlidir ki, mühəndisin, memarın yaratdıqlarına o naşı adamlar heç bir əlavə eləməməlidir. Siz indi onu zəlzələ deyirsiniz. Bakıda sizin dediyiniz səbəbdən zəlzələsiz iki binanı hələ mən yadımda olan ikidir, yenə var. Bir, o Muğan mehmanxanası uçdu qəflətən töküldü, orada rekonstruksiya aparırmışlar. Bir bina da qədim yenə yaraşıqlı bir bina idi, Nizami kinoteatrının önündəki bina. Yadınızda var, mətbuatda oldu bu barədə. Yəni, rekonstruksiya, mən bunu dırnaq arası deyirəm. Çünki rekonstruksiya eləmək özü elmi metodlar əsaslanır. Və ayrı-ayrı adamlar da, xüsusilə o panel binalarda, siz düz deyirsiniz, evin içərisində bəzi elementləri taqqataraq dağıdırlar və güya otağı genişləndirirlər, nə bilim mən o giriş hissəsini genişləndirirlər və s. Balkon artırılır. Balkonların artırılması da qətiyyən yol verilməyən hadisədir. Xüsusilə episentrə düşən binalarda Daşkənd zəlzələsi 66-cı ildə bunu göstərdi ki, o böyük balkonlar, o böyük karnizlər, qabağa çıxan hissələr binanın dağılmağında əsas səbəbdir. Tarazlığı pozur. Tarazlığı pozur, orada əlavə küplədir və s. Bizim rayonlarımızda da o tikinti normalarından kənara çıxmalar var. Ona görə mən ilə yeri gəlib burada demək istəyirəm ki, mətbuatda da çox demişik, bəzi binalarımızın hamısı inventarlaşdırılmalıdır, pasportlaşdırılmalıdır. Onların hansı o cür zəlzələni qəbul eləyə bilməyəcəksə, indidən ya gücləndirilməli, ya sökülməlidir. Gözləmək lazım deyil. Bəs bu yeni tikililərdə, bax, xaricilər də bizdə tikintilər aparır, yeni uca binalar tikilir, o nəzərə alınırmı? Buna bir dövlət nəzarəti varmı ki, bu bina harada tikilməlidir? O, biyaq siz dediniz, yarımçıq qalan söhbətimiz ki, sürüşmə üstündə binalar tikilməsi, hansısa antiseismik məqsədlər nəzərə alınmadan binanın inşa olunması, onu kim təhvil götürür, kim tikdirir, kim necə, bax, bu baxımdan siz mütəxəssis kimi. Bilirsiniz, mən istəyirəm, mənim fikrim düzgün anlaşılsın. Türk inşaatçıları dünyada ən qüdrətli inşaatçılar hesab olunurlar. Mən bunun bir çox ölkələrdə onların əlinin əməyini görmüşəm və onlara verilən qiyməti görmüşəm. Ancaq Türk inşaatçıları elmi baxımdan, mən bunu cəsarətlə deyirəm, Türkiyədə 4 universitetdə də elmi mühazirə oxumuşam, orada da söhbətimiz oldu bu mütəxəssislərlə. Türk inşaatçıları elmi baxımdan Azərbaycan inşaatçılarına çata bilməz. Bunun səbəbi var, da kökü var. O cümlədən antiseismik tədbirlərin həyata keçirilməsi hökmən Türk inşaatçıları ya başqa bir xarici firma Bakıda, Azərbaycanda bina tikirsə, orada bizim mütəxəssislərimizi kənar eləmək olmaz. Aparıcı olmalıdır Azərbaycan alimləri, Azərbaycan mühəndisləri, Azərbaycan memarları və razılaşdırılmalıdır. Mən düzdür, belə maraqlanmışam, bizim Dövlət Tikinti Komitəsində orada mənim çox yaxşı tanıdığım adamlar var, hətta mənim tələbələrimdən də orada var. Orada bir ekspertiza bölməsi var. Onlar ekspertdən istənilən layihəni keçirməmiş, tikməyə icazə vermirlər. Yəqin ki, bu türklərin o teleteatrın yanındakı sürüşmə zonasındakı binaları siz deyirsiniz. Yəqin ki, ona da bizim Dövlət Tikinti Komitəsi o cür rəy verib. Heç ola bilməz ki, verməmiş olsun. Amma ona baxmayaraq, nə üçün axı o binalar özdə o hündürlükdə bizim memarlıq qanunu, kanonunu da pozur o. Yəni, belədir ki, bu bizdə amfiteatr formasındadır şəhərimiz bizim, elə gözəlliyi Bakının onunlandır. Onun qanunu belədir ki, aşağıdakı bina yuxarıdakından hündür olmamalıdır.
O qanunu da pozublar, nəhəng gətirib orada. Vaxt yəqin ki, azdır, mən onu çox xırdalayardım. Məsələn, qabaq SSR vaxtında bir vaxtı hay-küy saldılar ki, birinci mərtəbəsi çevik olan binalar çox gözəldi. O zəlzələ zamanı, ha, mən demək istəyirəm. Sonra aydın oldu ki, yox, belə şey yoxdur, o tayda özüm pis aparıb zəlzələrdə dağılır. Bunlar da mən baxıram, o binaları deyəsən elə o prinsiplə, bizdə köhnəlmiş bir prinsiplə tikiblər. Mən də əlbət ki, onu demək məsuliyyət istəyir. Bu saat deyim ki, bunlar sabah zəlzələ olsa dağılacaq. Amma hər halda sizin o narahatçılığınızı mən əsaslı hesab edirəm. Biz gözləməlidirik ki, sabah İraq Türkiyədə kimi, Türkiyənin ağrıları da bizim də aydın məsələdir. Bir zəlzələ olsun, bu binalar üçün, sonra mütəxəssisləri, ora sərəncam verəni, nə bilim, bu işi görənləri məsuliyyətə cəlb eləsinlər. Bax, indi nə etmək lazımdır? Bunun üçün hansı tədbiri görmək lazımdır? Mən deyim, hansı tədbiri görmək lazımdır. Bax, Türkiyədə bu saat o cür məsuliyyətsiz inşaatçıların üzərində cinayət işi qaldırıldı. Onun çox əlbət ki, özəl firmalar tikib plan. Bizdə də heç gözləməyək, bizdə də o məsuliyyət dərəcəsi bu saat müəyyənləşdirilməlidir ki, əgər sabah bir fövqəladə hadisə olarsa, tək zəlzələ deyil axı, fövqəladə hadisə olarsa, onda mühəndis hansı məsuliyyəti daşıyır, tutaq ki, memar hansı məsuliyyəti daşıyır, nə bilim mən, sifarişçi hansı məsuliyyəti daşıyır. Antiseismik tədbirlər var, onlar hamısı normalarda var. Tikinti normalarında və bizim inşaatçılar da, elə fərdi bina tikdirənlər də bilməlidirlər ki, bu insan tələfatı ilə bağlı ola bilən hadisədir, burada məsuliyyət daşımalıdır hamı. Biz bunu neçə illər boyudur deyirik, ancaq yenə fakt göstərir ki, bizdə də binaların hamısı seismik cəhətdən yəqin ki, möhkəm deyil. Birisi günü Respublikamızın ali məktəblərinə qəbul imtahanları başlayır. Ali təhsil almaq arzusunda olan 10 minlərlə gənc öz qüvvələrini sınayacaqlar. Bəs ali təhsili gənclərimizi ilk addımda nə gözləyir? Sözü əməkdaşımız Məhdi Osmanoğluna verdik. Axşamınız xeyir, əziz tamaşaçılar. Proqramımızın bu axşamki qonağı Azərbaycan İnşaat Mühəndisləri Universiteti Tikinti İqtisad Fakültəsinin dekanı Yusif Məmmədəliyev adına mükafatın laureatı Professor Telman Əliyevdir. Telman müəllim, studiyamıza xoş gəlmişsiniz. Çox sağ olun. Telman müəllim, bir neçə gündən sonra Respublikamızın belə deyək, həyəcanlı günləri başlayır, yəni ki, ali məktəblərə qəbul imtahanları başlayacaq. Bu, böyük bir marafondur, bütün o gənclik qüvvəsini bu yarışda sınayacaq. Ancaq mən istəyərdim bu marafonun biz biraz finişinlə söhbətə başlayaq. Yəni ki, bugün universitetə ayrı-ayrı institutlara, müxtəlif istiqamətlərdə institutlara tələbələri qəbul edirik 4 ildən sonra və 6 ildən sonra. Bunlar gənc mütəxəssis kimi həyata qədəm qoyurlar. Bugün ali məktəbi təzə qutaran gənc mütəxəssisin cəmiyyətdə yeri. Bax, bunu siz necə xarakterizə edə bilərsiniz? Mən elə tələbəli illərində götürsəm, 40 ildən artıq ki, ali məktəbdən bağlıyam. Bunun 25 ilini mən
dekanlık olmuşum. Orada dekan ama ondan da baktı dekan malı olmuşum. Yani o genç mütəxəssislərin təyinat ki deyirdilər, onunla mən həmişə məşğul olmuşum. Babakçı vaxtda o sosializm dövründəki təsərrüfat, onda planlı təsərrüfat idi. Orada da bir plan vardı və bizim fakültəmizin miqyasında desəm, o bütün keçmiş Sovetlər Birliyi üçün kadr alırdı. Yani Vladivostokdan, Moskvadan, buradan Sumqayıtda, her yerde bizim kadrlarımız yerleşirdiler institutlarından sonra. Ancak onun öz pis cəhəti vardı. Yani o planlaşdırma, planlı surətdə kadrı zorla birini gönderdi, ancak birini Bakıda saxlayırdı. Bu da disproporsiya yaradırdı. Ve biz onda da bilirdik ki, xarici ölkələrdə işitmişdik ki, faktorist ölkələrində bir bəlisin görmüşdük ki, orada kadrları belə bizdəki kimi bölmürlər müəssisələr arasında. Kadrın öz keyfiyyətinə görə müəssisə onu seçib götürür. Ümumiyyətlə, cəmiyyətdə, təbiətdə də var o, seçmə yaxşı şeydir, düzgün aparılsa. O yaxşıdır, biz ona pis demirik. İndi bizdə qəflətən, neçə ildir mən görürəm, bizim universitetimizi qaram, mən inşaat mühəndislərinin universitetini deyirəm, kadrlara təyinat verilmiş. Yəni, bunlar universiteti tutarır, biz bunlarla qudahatçiləşirik, diploma alırlar, yaxşı diplomaları var, orta diplomaları var. Həm də o siz deyən kimi, iki pillərin ikisində də bizim artıq təcrübəmiz var. Bir bakalavr pilləsində bitirənlər var, magistraturanda. Bunlara təyinat indi verilmiş. Selam əlim, indi istər-istəməz bir sual da olur. Yəni, bu Respublikanın ehtiyacına görə mi hazırlanır bizdə mühəndis kadrı? Bu ehtiyaclar düzgün hesablanılır mı? Mən sizə deyim, o Sovet dövründə o cür idi. Yəni, planlaşdırılırdı ki, bizə plan sahədə 100, tutaq ki, ya 1000 mühəndis lazımdır. Buna beynəlxalq standartlarla yanaşsa, o kadrın, məsələn, gəncin ali təhsil alması o əslində onun öz daxili tələbatını demək üçün. Məsələn, biri istəyir filolog olsun, biri istəyir mühəndis olsun. Biz qabaq belə deyirdik ki, hansı ixtisası bitiribsə o sahədə də işləməli. İndi elə tələb yoxdur əslində. Burada yəni məsələnin bir tərəfi də var ki, bizdə ali təhsil həyata yaxınlaşmalıdır. Yəni onun nəticələrinlə reallıq arasında müəyyən bir tənasüb olmalıdır. İndi bir ara açılandan sonra tutaq ki, ayrı-ayrı ölkələrdə sizin özünüz vaxtilə Macaristanda dostluq körpüsü adında kitabla nəşr etmişsiniz, olmuşsunuz. Yaxud bizə çox yaxın olan Türkiyədə ali təhsil alan insanların baxmayaraq ki, orada heç kimə təyinat vermirlər. Ancaq əksəriyyəti öz istəyincə işlə təmin oluna bilir və işləyə bilir. Tamamilə doğrudur, elə yaxşı mətləb işlə gətirdiniz mənim, mən deyim onu. Məsələn, Macaristan deyirsiniz, mən orada texnika universitetində oldum. Orada təyinat yoxud içədə. Ancaq müəssisələr, indiki bilinən deyəcəklərinin firmalar, bu özəl müəssisələr, eyni zamanda dövlət müəssisələri, onlar universitetlə sıx bağlıydılar. Mən o dediyiniz kitabda da onu açmışam. Yəni, bunlar gəlirdilər, universitetlə əlaqə saxlayırdılar. O tələbə vaxtından hələ, hətta orada tələbiyə üç təqaid verilirdi. Yəni, biri o sosial təqaid ki, bu acından ölməmək üçün hamıya verilirdi, biri əlaçılıq təqaidi ayrıca. Birini də müəyyən müəssisə verirdi ki, müqavilə də eyni zamanda bağlayırdı ki, bu universiteti tutarandan sonra bu tələbə, bu mütəxəssis bizim müəssisədə, bizim firmada məsələn çalışacaq. Yəni müəssisə artıq universitet illərindən öz mütəxəssisini gözaltı edirdi. Gözaltı edirdi, hətta sifariş verildi universitetə ki, plan tematikanı bunlara artıq çəkməlisiniz. Demək yolundan onun yolları var əlbəttə. Bu da vardı. İndi bizdə vəziyyət necədir sizin və qoyduğunuz suala mən indi bir başa cavab vermək istəyirəm. Bizdə vəziyyət belədir ki, cəmiyyət də mütəxəssisdən elə bilir ki, üzr göndərir. Mən bunu bir başa deyirəm, bir işin içərisində olaraq. Biz də universitetdə qardı, biz qudatçiləşirik. Biz də onun aspirantıya girəni tək-tək olur. Biz indi hansından danışdığımız üçün mən geniş götürürəm bu məsələni. Halbuki mən
keçən aprel ayının 28-də bizim təhsil nazirimiz İsir Məzdanova təkliflərini yazıb görmüşdü. O da onu çox bəyənmişdi və dedi ki, təhsil qanununda da öz əksini tapacaq. Hələ təhsil qanunu neçə ki, qüvvəyəməliyik, mən onun bir neçə, orada bir bəndi ondan ibarət ki, deyirəm, biz deyirik ki, ağ qızıl, qara qızıl, yaşıl qızıl, bizim bir canlı qızılımız da var, o da bizim kadrlarımızdır. Bu kadrlar amma, diqqətdən yayınıqdır. Mən deyirəm ki, yaxşı, o əvvəlki kimi təyinat vermək, zorla kimisə harasa göndərmək, məcbur eləmək ki, üçün burada işləyib sonra sərbəst ola bilərsən, onu biz indi bəyənməyik də, ondan uzaqlaşmışıq. Axı, yeni də bizim sistemimiz olmalıdır, o da yox. Mən nəyə təklif eləmişdim? Mən deyirəm ki, dövlət miqyasında müəssisələr, istər özəl müəssisələr, istərsə də dövlət müəssisələri. İndi bu məcbur sözümlə o mənada demirəm, məcbur edilməlidir, vadar edilməlidir ki, onlar gənc mütəxəssisləri götürsünlər. Burada məcburiyyəti mən başqa mənada qoyuram məsələn. Deyirəm ki, hansı müəssisə, məsələn, fərz edək ki, laf elə xarici bir firmadır burada, ya özümüzün bir firmamız var. Hansı müəssisə ora bu il, gələn il, hər il gənc mütəxəssis götürürsə, bunun tərbiyəsi ilə, bunun işinlə təmin olunması ilə məşğulsa, ona cəmiyyət dövlət tərəfindən müəyyən güzəşlər edilsin, məsələn, vergi məsələsində güzəşd edilsin. Yaxud hər hansı bir güzəşd edilsin ona. Bir keçid olmalıdır, bir necə deyərlərin təbiətin özündə də var, bir belə hamar keçid olsun ki, orada sürüşüb yıxılmasın bu mütəxəssis. Bax, o mənada kadrlara diqqət çox pis vəziyyətlərdir. Və o adını dediyiniz, demək, adını dediyiniz o Macaristan Teknik Üniversitesində mən orada olan da gördüm. Orada bizim adət elədiyiniz şəkildə deyil, orada mühəndisliyi tutarandan sonra müəyyən müddətə doktorluq, bizdəki elmlər doktoru mənasında deyirlər. Doktorluq dissertasiyası yazıb bir adda alırlar. Bizim magistraturamız ona ekvivalent. Yəni, deyirəm, hələ mən 85-ci ildə gördüm orada vardı. O cəhətdən mən sizə deyim ki, biz irəliyə doğru yox, geriyə doğru gedirik. Və təsadüf ilə deyir ki, təhsil qanununa ona görə təzədən baxırlar. 4 il təhsil alan gənc mütəxəssis usta kimi ona müəyyən hüquq verilir. 6 il təhsil alanda, belə deyək də, elmin ilk... Arada o mühəndis itdi. Bəli, arada elə bil ki, o mühəndis itdi. Rusiya necə idi? Rusiya böyük məktəbləri var. Rusiya onu belə elədi. Biz 4+2 sistemi ilə getdik. Onlar 5+1. Yəni, o 5 illiyi saxladılar, mühəndisliyi. Bir ildə o magistratura. Vaxtilə bizim respublikamızda öz gücünə inanan cavanlar əsasən texniki institutlara seçirdilər. Nəyə görə? Çünki orada müəyyən mənada obyektivlik gözlənilirdi və digər tərəfdən də riyaziyyat, fizika, kimya, bunlar dəqiq elmlər olduğuna görə buradan qiymət almaq, obyektiv qiymət almaq da asandırdı. Və ona görə də çox ağıllı başların çoxu gəlirdi bu sahələrə. İndi əgər biz testlərin nəticələrinə baxsaq, daha çox, deməli, humanitar sahələrə meyil edirlər, iqtisadiyyat sahəsinə meyil edirlər, ona görə texniki sahələrə bir növ o bal minimumu çox aşağıdan gedir. Mən sizi başa düşdüm, icazə verin cavab verin, bax, bazı deyə də bildim nə deyəcək. Mən sizə deyim ki, elə məsələləri rəhb çox düzgün qoydunuz təhsil və cəmiyyət o cür başladınız. Bilirsiniz, o cəmiyyətdən gələn sifariş ilə olur və o gənclər, bəlkə də o şuur altı deyirləri, çoxun dərk eləmədən seçirlər. Məsələn, əgər görürsək ki, gözünün qabağında mühəndislər oldu ki, işsiz qalır, deyən sual, amma bax ki, hüquqşünasları biraz vəziyyəti yaxşıdır və s. o cür gedir. Məsələn, hələ bizim yaşımızda, mənim yadımdadır, o texniki institutlarda, onda institut adlanırdı, tələbənin təqayüdü daha yüksəkdir nəinki humanitarda. Heç olmasa onunla cəlb edirdilər. İndinin özündə də cəmiyyət əgər istəyirsə ki, onun mühəndislərinin, siz deyən kimi, dəqiq elmlər sahəsinə gedənlərin axınını yaratsın. Orada bir stimul yaratmalıdır. Ya tutaq ki, təqayüdünü artırmalıdır. Ya bayaq dediyim kimi, ona garantiya verməli ki, onun iş yeri var. Mən əməşə o test sisteminin tərəfində olmuşam. Test özü də mərhələ-mərhələ
olmalıydı. Bir ümumi səviyyəni çıxarmalıydı. Ondan sonra o, necə deyərlər, dörd qrupa indi bölgünlər. Qrupa ondan sonra bölgünlər. Yəni, mən o biraz şəkildə onu demişdim, indi də təkrar edirəm. Test bir var o ələkdən keçirmək, bir də var xəlbirdən keçirmək. Biz indi xəlbirdən keçirdik, ələkdən keçirmək. Biz əsasən problemlərdən danışdıq, ancaq iki gündən sonra, söhbətimizin əvvəlində dediyim kimi, tələbələr öz güclərini sınayacaqlar. O cümlədən sizin gələcək tələbələr də imtihan verəcəklər. Sizin olaraq arzularınız. Mən onlara uğurlar arzulayıram, standart səslənməsin. Amma onlar bilməlidirlər ki, onlar 21-ci əsrdə yaxşı işləyəcəklər, bu bir. İkincisi, onlar bilməlidirlər ki, onlar müstəqil Azərbaycan dövlətinin vətəndaşıdırlar. Bu çox böyük sözdür. Bu o demək ki, bunlar əslində dünyanın hər yerində bunlar üçün qapı pəncərə çıxdı, bizim Azərbaycanın müstəqilliyi. Bir var qabaq biz asılı vəziyyət oluyorduk. Yəni bunlar dünyanın ən qabaqçıl mütəxəssisi olmağa çalışmalıdır. Ümum müəllim, zəhmət çəkib bizim studiyamıza gəldiyinizə görə sizə öz minnətdarımızı bildiririk. Sizə, gənclərlə ki, işləyirsiniz bu müqəddəs işinizdə uğurlar arzuluyuruq. Və tamaşaçılarımıza isə hatırladıram ki, studiyamızın bu axşamki qonağı Azərbaycan İnşaat Mühəndisləri Universiteti Tikinti İqtisad Fakültəsinin dekanı Akademik Yusif Məmmədəliyev adına mükafat layihəti Professor Elman Əliyevdir. Şəhərlər həm mətbuatın, həm də ictimai fikrin diqqət mərkəzində olan ciddi məsələlərdən biri də zəlzələdir. Texniki elmləri doktoru, İnşaat Mühəndisləri Universitetinin dekanı Tilman Əliyevlə əməkdaşımız Məti Osmanoğlunun söhbəti də elə bu mövzudadır. Axşamınız xeyr olsun, əziz tamaşaçılar. Artıq hörmətli aparıcımız Elmira xanım həm söhbətimizin mövzusunu, həm də mənim həm söhbətimiz sizə təqdim eləyib. Tilman müəllim, elə istəyirəm söhbətə birbaşa mövzudan başlayaq. İndi yer kürəsində tektonik fəallıq müşahidə olunmaqdadır. Yəni, ayrı-ayrı ərazilərdən biz dəhşətli zəlzələlər baş verməyə barədə informasiyalar alırıq. Bu, son dövrün hadisəsidir, yoxsa təbii bir qanuna uyğunluq nəticəsində baş verir? Ümumiyyətlə, zəlzələ çox da bizə göründüyü kimi nadir hadisə deyil. İldə çoxlu dağıdıcı zəlzələlər olur. Kiçik zəlzələlər, sən mən elə bir kəlmə ilə deyərdim ki, sayı hesabı yoxdur. Yəni, yer kürəsini bəzən bir nəhəng yaya bənzədirlər və o gedən proseslər bu yayda çox böyük gərginlik yaradır və o gərginliyin nəticəsində o enerjinin azad olunması zəlzələ ilə nəticələnir. Yəni, son hadisələr elə bir, mən orada fövqəladəlik görmürüm. Yəni, tektonik fəallıq belə güclənib, düzdür. O tektonik proseslərin, belə deyək, tektonik proseslər əbədidir. Yerin altında, o yer qabığında o proses həmişə gedir. Ancaq onun o təzahür etməsi, yəni zəlzəliyə çevrilməsi hərdən bir olur. O cəhətdən son vaxtların o hadisələri törətdiyi fəlakətin dərəcəsinə görə bizə çox görünür. Amma elə bir fövqəladəlik yoxdur. Tilman müəllim, indi bu son dövrdə baş verən zəlzələlərdən istifadə eləyərək bəzən ictimai fikrə belə informasiyalar ötürülür ki, güya hansısa ərazidə, ya konkret olaraq götürsək Azərbaycanın ərazisində hansısa bir zəlzələnin baş verəcəyi qorxusu var? Bu Martınov familiyalı bir mən deyərdim ki, elə ekranda ona dələduz bir metallurq dözü, heç o seismoloq da deyil. Yəni, mütəxəssis deyil, onda mütəxəssis olmayanda bu diletant olur. Belə bir adam, bəli, bir neçə dəfə təkidlə xəbər verməyə cəhd elədi ki, Azərbaycanda dağıdıcı zəlzələ olacaq. Bilirsiniz, orada o bir belə erməni barmağı da var, onu deyirlər, qohumluq əlaqəsi də var. Yəni, əhalidə gərginlik yaratmaq, stres yaratmaq, o niyyətlə, provokasiya niyyəti ilə ola bilər.
Lap bu yaxınlarda Moskva televiziyası ilə Yer Fizikası İnstitutunun bir professoru intervyu verdi. O bir gözəl söz dedi, düzə heç mən onu bilmirdim o dərəcə. O dedi ki, bir ölkənin mütəxəssisinin, qoy bunu bizim tamaşaçılarımız eşitsin, başqa bir ölkədə zəlzələ olacağı barədə, hətta onu dəqiq bilirsə belə, proqnoz verməyə ixtiyarı yoxdur və o qanunla, Rusiyanın qanunları ilə demək istəyirəm, qadağandır. Çox gözəl sözdür. Deməli, bu adam öz ölkəsinin də qanunlarına tam hörmət eləmir. Bəli, hörmət eləmir. Yəni ki, o öz ölkəsinin başçısına müəyyən kanalla, tutaq ki, Azərbaycanda zəlzələ olacağını dəqiq bilirsə, indi ona da münasibətimi bildirərəm, o öz ölkəsinin başçısına xəbər verməlidir və o müəyyən diplomatik kanalla bizim rəhbərimizə bu məlumat verilə bilər. Yoxsa sən Moskva televiziyası ilə, yaxud tutaq ki, telefon zəngi ilə çağır denən ki, Azərbaycanda zəlzələ olacaq, özə gördünüz ki, olmadı. Mənə çox zənglər oldu, hətta bizim ensiklopediyadan da mənə zəng eləmişlər. Mən dedim, arxayın olun, olmayacaq. Mən niyə belə inamla deyirəm? Çünki zəlzələnin düzdür, proqnozunu verməyin prinsipcə yolları müəyyəndir. Hələ əsrimizin əvvəllərində Yapon alimi İmamuri zəlzələnin bu öncədən xəbər verilməsinin prinsiplərini müəyyənləşdiribdir. Bir neçə zəlzələnin də proqnozu qabaqcan verilib, amma o qədər çətin, ağır, zor işdi ki, onu hər adam yerinə yetirə bilməz. Məsələn, 75-ci ildə Çində Hayçin zəlzələsinin proqnozu verilmişdi. Orada 10 min peşəkar, 100 min həvəskar seismoloqun üzərində işləmişdi və şəhəri də oradan da evakuasiya elədilər, çox böyük fəlakətdən əhalini qurtardılar. Ancaq ondan bir il sonra, elə həmən Çində, Tianşan zəlzələsi oldu 76-cı ildə, sizə deyim ki, bəlkə də 20-ci əsrdə ən böyük fəlakətlidir. 600 min nəfər orada həlak oldu zəlzələdən. Onu proqnozunu verə bilmədilər. Yəni, zəlzələ proqnozunu vermək hər adamın işi deyil. Telman bəlim, zəlzələni konkret olaraq əvvəlcədən proqnozlaşdırmaq olmur. Lakin bu da bir həqiqətdir ki, zəlzələdən əbədi sığorta da yoxdur. Və bu baxımdan bütün dünyada, o cümlədən Azərbaycanda müəyyən antiseismik tədqiqatlar aparılır və siz də bu sahənin mütəxəssisiniz. Bunun istiqamətləri barədə, bu tədqiqatların bir neçə kəlmə məlumat verərsiniz tamaşaçılara. Bəli, tədqiqatlar var. Oradan başqa hər bir ölkənin, yəni o ölkə ki, seismik rayonda yerləşir, antiseismik normalar var. O norma dövlət sənədidir. Bizim Azərbaycanda da o normalar var. Doğrudur, o normalar demək, Sovet dövründən miras kimi qalıbdır. Amma indi elmdir, onun elə o qədər də çətinliyi yoxdur. Saat bizim öz respublikamızda da o normalar hazırlanır. Yəqin o sənədlər, normativ sənədlər hazırlanacaqdır. Mən yeri gəlib onu da deyim ki, ilk antiseismik qurğular haqqında ilk normativ sənədə Türkiyə Sultanı vaxtı ilə qol çəkmişdi. Yəni, o sənədlər var və mühəndislər harda bina tikirlərsə, yəni seismik rayonda, əvvəlcədən bilirlər ki, bu rayon 7 ballıqdır, 8 ballıq, 9 ballıq, mən bizim 12 ballıq şkali ilə deyirəm və ona uyğun hökmən layihədə antiseismik tədbir nəzərdə tutulur. Və bu antiseismikanın belə bir xüsusiyyətini mən tamaşaçılarımıza deyim ki, bəlkə də texnikada yeganə bir sahədir ki, orada paralelizmə yol verilir. Yəni, həm bütün bina və qurğular zəlzələ rayonunda tikilirsə, zəlzələ yükünə görə hesablanır və üstəlik antiseismik mühəndis tədbirləri görülür. Məsələn, elə birinin adını çəkim deyirlər ki, antiseismik kəmər, quşaq, çoxlu elə tədbirlər var. Telman bəlim, indi bu göz önündədir ki, Bakı şəhərində xüsusi bir tikinti bumu deyək, tikinti sıçrayışı var. Özdə biraz da qeyri-ənənəvi, daha hündür mərtəbəli binalar tikilir. Bunlarla bağlı, yəni bu antiseismik tələblər nə dərəcədə nəzərə alınır? Yəni belə bir nəzarət varmı? Nəzarət var, özü də mən bayaq dediyim kimi qanun səviyyəsindədir. Yəni, heç kəs o layihədə, Bakıda tikilən binaların layihəsində və onun həyata keçirilməsində
antiseismik tədbir aparmaya bilməz. Və bizim dövlət tikinti və memarlıq komitəsi, orada bir xüsusi ekspertiza şöbəsi də var, onlar buna ciddi nəzarət edirlər. Tamam, yeri gəlmişkən bir sual da vermək istəyirəm. Bakıdakı yeni tikintilərlə bağlı tez-tez mətbuatda işlənən ifadələrdən biri də torpaq sürüşməsi hadisəsidir. Yəni, torpaq sürüşməsi hadisəsi yəqin ki, tektonik hadisə hesab olunmur. Bəli, sürüşmə tektonik proses deyil. Tektonik proses ona endogen proses deyirlər, dərinlikdə baş verən proses. Bir də var egzogen, onu mən egzogen proses hesab edirəm. Bakıda sürüşmə bir neçə yerdə və bir neçə dəfə də təkrarən olub. Bax, elə bizim bu teatrın binasının yuxarı hissəsində, sonra Əhmətli yaylasında, Bayıl təpəliyində yaylasında bir neçə dəfə elə bizim gözümüzün qabağında sürüşmə olub. Bununla bağlı mən siz çox haqlı olaraq o zəlzələrin söhbət gedəndə sürüşməni xatırlatdınız. Çünki sürüşmə zonası həm də seismik zonadırsa, orada xüsusi tədbirlər görülməlidir binalar tikilərkən. Və görürsünüz, biz son vaxtlar mən mətbuata bunu çıxarmışam bir neçə dəfə, Abşeron yarımadası özü həddindən artıq yüklənibdir. O yüklənmə gətirdi, ora çıxartdı ki, o Əhmətli yaylasında bina heç zəlzələsiz, elə bilin ki, zəlzələyə düşdü, o sürüşmə yadınızdadır. Bayaq verilişdən öncə də siz gözəl dediniz ki, gedib baxmışsınız, o bayıl sürüşməsi də o binalara o öz təsirini göstərmişdi. Çox güclü təsirini göstərmişdi. Onlar, o amillər nəzərə alınmalıdır. Belədir, bizim Azərbaycanın mahiyyəti get-gedə artır bu suverenlik qazanından sonra. Bu saat biz o Bakı Ceyhan, Bakı Subsa neft kəməri ki çəkilir. O kəmərin çəkilməsi ilə bağlı da o, baxın, zəlzələ rayonudur Azərbaycan bütöv xəritəyə görə. Ona görə böyük problem var. Mən bu yaxınlarda bizim Geofizika İstehsalat Birliyi var, bəlkə də Azərbaycanda ən nəhəng belə məsələdir. Tamam, əlim, özür istəyirəm, fikrinizi yadınızda saxlayın. Yəni, bu Bakı Subsa xətti artıq, belə deyə bilərik ki, ilk zəlzələnin sınağından çıxdı. Yəni ki, bu Bakı Subsa xətti keçən Azərbaycan ərazisində, xüsusən Ağdaş rayonunda belə bir zəlzələ olmuşdu. Çox haqlısınız, mən indi onu deyərəm, çox düz deyirsiniz. Və o Geofizika İstehsalat Birliyinin baş direktoru Profesor Kərim Kərimovun təşəbbüsü ilə və orada Geofizika və Mühəndis Geologiyası Elmi Tədqiqat İnstitutunun, o da o birliyə daxildir, direktor müavini, demək, Mərdan Əliyevin iştirakı ilə mən də o mövzuda bir baş elmi məsləhətçi götürüblər. Biz orada bu saat o ərazinin seismikliyini və o keçirilən borulara o zəlzələnin təsirini saat öyrənirik, özdə instrumental yolundan. Daha doğrusu biz o işi aparmaq üçün hazırlığa başlamışıq. Təxminən bir aydır belə elmi diskussiya şəklində. Yəni, oradan bizim aldığımız nəticənin, belə gəldiyimiz nəticənin biri də budur ki, laf o Ağdaş zəlzələsindən siz danışdınız. Mən mətbuatda da bu barədə fikrimi demişəm ki, Ağdaş zəlzələsi özü ola bilsin ki, çox ola bilsin ki, o Mingəçevir dəryaçasında suyun səviyyəsinin dəyişməsi ilə də bağlı ola bilər. Çünki süni zəlzələrdən danışırlar, süni zəlzələnin bir növü ona elə elmə ədəbiyyatda bənd zəlzələsi deyirlər. Yəni, su bəndləri çəkiləndə çox olub dünyada, mən vaxt azdır bunun hamısını saya bilmərəm. 80-100-120 metrə suyun səviyyəsi çatanda görüblər o zonada zəlzəl oldu. Bu Ağdaş zəlzələsi ilə bağlı bizim belə bir mülahizəmiz var və o kəmər ki keçən ərazini biz seismikliyini öyrənəcəyik, orada xüsusi fikrimiz var ki, o Mingəçevir dəryaçası ətrafında da o seismik cihazları ora qoymaqla biz görək orada fəallıq hansı istiqamətdə gedir. Bir məsələni də mən deyim, Abşeronla bağlı siz dediniz, bu Xəzərin səviyyəsi bilirsiniz dəyişdi, qalxdı, indi də düşdü. Bilirsiniz, bəzən o tektonik baxımdan qalxma, düşmə bilmək olmur ki, onun hansı daha çox ziyandı, hansı xeyirdi. Mən son vaxtlar Bakıda bir neçə dəfə xüsusilə o episentri, daha doğrusu ocağı, hiposentri dənizin dibində olmağından zəlzələlər oldu. Mən onu da o bənd zəlzələsi effekti ilə bağlayardım. Yəni, suyun səviyyəsi, Xəzərin səviyyəsi, Xəzər ən nəhəng göldü bilirsiniz, dəyişməklə
ərazinin seismikliyi dəyişə bilər. Ona görə biz bu işləri başlı-başına qoymamalıyıq. Sürüşmə dediniz bəyat. Məsələn, tədbirimizin bir odur ki, sürüşmə zonasında o yamaçlarda yamacın mailliyi, o bəyat dediyiniz tədbirin bir odur ki, 15 dərəcədən yuxarı olanda məsləhət deyil, zəlzələ rayonunda bina tikilsin. Tikmək olar, tikirsənsə orada gərək xüsusi onun əsasını düzləndirəsən. Antiseismik tədbirə aparılsın. Xüsusi antiseismik tədbir aparılsın, bəli. Səlman müəllim, bu maraqlı bir kitab da var indi bizim qarşımızda, oxucuların ixtiyarına verilib. Bu zəlzələdən necə qorunmalı? Bu kitabın elmi redaktoru sizsiz, kitaba son söz yazmışsınız. Bir neçə kəlmə də bu kitab barədə siz məlumat verərsiniz. Bu kitabı da bayaq adını çəkdiyib, o bizim komitənin üzvüdür, şöbə müdürüdür, mənim tələbəm olub, elmlər anamcədir, Bayram Əliyev yazıb. Çox maraqlı kitabdır. Mən istərdim ki, oxucularımızın... Bu kütləvi oxucu üçün nəzərdə... Kütləvi oxucu üçün də burada maraqlı məlumatlar var. Ancaq elə mütəxəssis üçün də var. O seismik şkalalar burada gözəl müqayisəli şəkildə verilib. Hətta zəlzələdən qorunmağın burada o, yəni fikir verin, burada şəkillər bilməm göstərmək mümkündür, yox. Necə qaçmaq, evin harasında durmaq, bunlar hamısı illüstrasiyalı şəkildə, şəkilli olaraq göstərilibdir. Bu bayramın bu kitabında mən məsləhət bilərdim ki, bizim tamaşaçılar tapa bilsələr, oxusunlar. Telman müəllim, vaxt tapıb bizim studiyamıza gəldiyinizə görə sizə öz dərin minnətdarımızı bildiririk. Və güman edirik ki, bizim bu söhbətimiz tamaşaçılarımız arasında hansısa bir təlaş yaratmağa xidmət eləməyəcək. Ümumiyyətlə, bu tamaşaçılara zəlzələ haqqında, onun mahiyyəti haqqında və ondan necə qorunmaq, təbiət hadisələri qarşısında vahimiyə düşməmək üçün aydın məsələdir ki, onun sirrlərinə bələd olmaq lazımdır. Yəni, bu baxımdan bizim tamaşaçılarımıza söhbətimizin xeyri olacaq. Tamaşaçılarımıza isə xatırladıram ki, bugünkü proqramımızın qonağı, texnika elmləri doktoru, professor Yusif Məmmədəliyev adına mükafatın laureatı, Azərbaycan İnşaat Mühəndisləri Universiteti Tikinti İqtisad Fakültəsinin dekanı Telman Əliyev idi. Lakin Bakıdan doğmasını görməmişim. Ondan bəlkə də gözəlini görmüşüm, lakin əzizini görməmişim. Bakıdan qədimini görmüşüm, lakin ondan istisini görməmişim. Ondan şöhrətlisinə qonaq düşmüşüm, lakin Bakıdan mehriban şəhərlə rastlaşmamışım. Özünə məxsus memarlıq ansamblı, öz dəst xətti ilə, forma və orijinallığı ilə seçilən qədim yaşayış evləri, ictimai binalar paytaxtımızın gözəlliyini 1-5 artırır. Mən orijinal üsluba malik binaları abidələri ilə fərqlənir. Şəhərimizə kənardan məşhur memarlar, bənnalar, rəngkarlar, rəssamlar gətirilir. Məhz ona görə də Bakı bugün qədim ənənəsini qoruyan şəhərlərdəndir. Tikinti memarlıq abidələrinin bir qismi indi də Azərbaycanda qorunub saxlanılır və bizim bu sənətimizin, yəni inşaat və memarlıq sənətimizin qədimliyinə şəhadət edir. Bunlardan elə Bakıdan danışırıqsa Qız Qalasıdır, Şirvanşahlar Sarayıdır, Naxçıvanda Möminə Xatın məqbərəsidir, Şəkidə Xan Sarayıdır, Şuşada, Şamaxıda, bizim qədim Gəncəmizdə çoxlu elə abidələr qorunub saxlanılır. Doğrudur, dünyanın bir çox memarları, bir çox inşaatçıları Azərbaycanda yaradıblar. Ancaq bunun o biri tərəfi də var ki, Azərbaycan ustaları, memarları da dünya xəzinəsinə bir çox elə abidələr veribdilər. Məsələn, elə dünyanın 7 möcüzəsindən biri sayılan Tac Mahalın memarı o milliyyətcə, mənşəcə türkdü, azərbaycanlıdır. Yaxud götürək elə bizim dahi memarımız Əcəminin Möminə Xatun əsərini. Mən həməşə onu deyirəm, Üzeyir Hacıbəyov Azərbaycan musiqisinə çox səsliliyi gətirdiyi kimi
Əcəmi də bizim memarlığa çox funksiyallığı gətirmişdi. Məsələn, o Möminə Xatun məqbərəsinin özü bir möcüzədir ki, orada bir element, tutaq ki, dünya memarlığında maksimum 3 ya 4 funksiyası olarsa, onun 5 funksiyası var. Bizim abidələrimiz indi də qorunur. Amma mən bir şey deyim ki, elə bununla bağlı mən deyə bilərdim ki, elə içəri şəhər özü bütövlükdə abidədir, abidə kompleksidir. Amma biz də bu saat içəri şəhəri nə günə salıblar. Sizin verilişin mən ruhuna uyğun demək istəyirəm ki, bu mülkiyyətin qorunması, mülkiyyət hüququnun qorunması doğrudan çox geniş bir anlayışdır və Azərbaycanda bu çox lazımdır. Memarlıq sənətinin bir tərəfdən incəsənət, digər tərəfdən mühəndis-texniki sahə kimi qəbul olunması təbiidir. Memarlıq və şəhərsalma nümunələrini insan zəkasının, insan münasibətlərinin, milli və bəşəri inkişafın daşlaşmış təzahürü kimi qəbul etmək olar. Məhz buna görə də memarlıq təhsili milli dəyərlərin istifadəsini və inkişafını təmin edən elmi-nəzəri konsepsiyalara malik olmalıdır. Təsadüfi deyil ki, son iki əsrdə milli memarlığa dair fundamental elmi-nəzəri tədqiqatların olmaması üzündən memarlığımızın elmi tədrisi və tikinti təcrübəsi zəifləyib. Bugün mövcud layihə, elmi tədqiqat və təhsil mərkəzlərimizin əlaqəsiz işləmələri illərlə yığılıb qalmış dərin problemlərimizin işıqlandırılmasını çətinləşdirir. Bu baxımdan İnşaat Mühəndisləri Universitetində memarlıq təhsili elmin və təcrübənin vəhdətini təşkil edə biləcək mərkəzə çevrilməlidir. Məhz təhsil, sənətin müxtəlif elmi, nəzəri sahələrə bağlılığını təmin etməklə yanaşı, yeni elmi konsepsiyaların hazırlanmasına şərait yaratmalıdır. Bu konsepsiyada Respublikamızın memarlıq ansamblı, şəhərsalma ənənələri öz əksini tapmalıdır. Bizdə çoxlu unikal, yəni nəhəng, əvəzi olmayan binalarımız var. Biz bunları qorumaq deyəndə mexaniki qorumaqdan söhbət getirir. Eyni zamanda onları biz elmimizin tədqiqat obyektinə çevirməliyik. Məsələn, mən bir neçə misal deyim. Moskvada o Astankino televiziya qülləsidir. Türkiyədə bizim tutaq ki, o asma körpü, iki qitəni birləşdirən böyük körpüdür. Bu cür qurğular həməşə nəzarət altında olmalıdır, nəzarət altındadır. Görün, bizim Azərbaycanda buna əməl edilirmi? Məsələn, bu yaxınlarda Bayel sürüşməsi oldu, Bayel yamacında olan sürüşmə oldu. Biz hamımız bilirdik ki, Bayel özü sürüşməyə meyilli bir zonadır. Onu, indi saat düzdür, mən sürüşmədən sonra getdim, çox gözəl orada o kartografik, geodezik tədqiqatlar aparılır, müşahidələr aparılır. Amma mən tamaşaçıların da, mütəxəssislərin də yadına salmaq istəyirəm ki, o müşahidə həmiş aparılmalıydı. O müşahidə təkində aparılmamalıdır. Məsələn, bu yaxınlarda elə Mingəçevirdə, son zəlzələmiz Mingəçevirdə olub, amma iki il bundan qabaq mən onun bir növ xəbərdarlıq şəklində elmi məqaləm vardı, yazmışdım ki, o gölün qırağında Mingəçevir su dəryaçasının ətrafında o suyun özünün səviyyəsinin dəyişməyi ilə bağlı zəlzələ ola bilər. Hətta mən mətbuatda sizin televiziyada da çıxışımda verdim. Tutaq ki, elə Ağdaş zəlzələsinin mən mənşəyini o Mingəçevir gölünə yaxındır, oraya ilə bağlayıram. Bu baxımdan biz, yəni, bilirsiniz, o tikintini, o memarlıq abidələrini biz təkrar edirəm, qorumalıyıq. Onun mülkiyyətçisinin mülkiyyət hüququnu da qorumalıyıq. Məsələn, Hacı Zeynəl Abidinin, Musa Nağıyevin böyük mülkləri olub Bakıda. Onların, elə Sovet dövründə o mülklərin, tutaq ki, bir qisminin dağılması, köhnəlməsi, əldən düşməsi onunla bağlı idi ki, sahibkarlıq hüququndan hamı məhrum olmuşdu.
Memarlıq və tikinti sahəsinin gələcəyi, onun elmi təcrübəsi və tədrisinin əlaqəli şəkildə baxılmasından yan keçə bilməz. Bu baxımdan, elm və təcrübə arasında körpü rolunu oynayan təhsilə daha ciddi münasibət lazımdır. Yolla mütərəqqi dünya təcrübələrinin yerli şəraitə uyğunlaşdırılmasına nail olmaq mümkündür. Dediyiniz memarlıq abidələrinin fonunda, qədim memarlıq binalarının fonunda bugünkü binalar necə görünür, necə canlanır? Bugünkü bina belədir ki, o Sovet dövründə biraz kütləviləşmişdi bu məsələ və bu kütləviləşmə ilə bağlı panel binalar, nə bilim, köhnə stillər, belə məzmunsuz stillər çox özünə yer tapmışdı. Mən onu deyə bilərəm ki, bizim çox gözəl memarlarımız olub, Sovet dövründə də indi də var. Ancaq onlar üçün yaradıcılıq meydanı çox dar olub. Bakı qədər o şəhər salma üçün yararlı şəhər tapmaq olduqca çətindir. Onun o landşaftına uyğun, o yerli demək struktura uyğun gözəl binalarımız bu saat yaranmaqdadır. İnşaatın özünün qanunu var ki, o qanunlara da uyğun gəlməyən binalar peyda olub Bakıda. Bunun bir qismini xarici şirkətlər tikib, məsələn, bizim türkiyəli dostlarımız tikiblər. Məsələn, elə sizin teleteatrının üstündəki o binalar, onlar bizim memarlıq ansamblına, şəhərin bütöv ansamblına xələl gətirir. Çünki bir qanunu var memarlığın ki, bu cür demək, bina, bizim şəhərimiz ki, dəniz kənarından dağlıq hissiyə belə ucalan istiqamətdədir, yəni çox yaruslu şəhərdir. Burada bina tikəndə qanun belədir ki, aşağıdakı bina yuxarıdakından hündür olmamalıdır. O qanun tamam pozulub bir neçə yerdə. Ona görə xarici şirkətlər bura gələndə bizim yerli, bizim milli memarlarımızın nəzarət altında olmalıdırlar. Azərbaycan, Bakı, məsələn, o daş binaları ilə, daş əzəməti ilə seçilir. Gətirib o şüşə stili, o orada, bilirsiniz, bütün bizim o vağzal zonasının ansamblına xələl gətirmişdi. Bu məsələlər olduqca öyrənilməlidir və Bakıda, məsələn, ən qüsurlu o massivlərdən biri, mən deyərdim, Əhmədli yaylasıdır. Ona görə ki, Əhmədli yaylası oranı o cür yükləmək olmazdı. Siz təsəvvür edin, orada sürüşmə nə qədər güclənib. Elə bayıl sürüşməsindən geri qalmayan bir sürüşmə zonası yaratmışıq, elə bilin ki, orada özümüz. Salam, hörmətli tamaşaçılar, axşamınız xeyir olsun. Bugün Türkiyədə zəlzələnin il dönümüdür. Zəlzələ baş verdiyi andan gecə saat 3-ə 2 dəqiqə işləmişdən bəri Türk xalqı yenə ayaq üstədir. Türk xalqı zəlzələ qurbanı olan 17.800 insanın xatirəsini anır. Avqustun 17-si böyük bir bəşəri fəlakətin il dönümüdür. İnsanlar gecə yuxudaykən evlər tərpənməyə, yer insanların ayağının altından silkələnməyə başladı. 18 minə yaxın insan həyatını itirdi. Yüzlərlə insan evsiz, eşsiz qaldı. Bu hadisəni daim xatırlamağa dəyər və mən arzu eləyərdim ki, həmin silkələnmə, həmin zəlzələ bizim təsəvvürlərimizi, bizim arxayınçılığımızı da silkələsin. Elə bu məqsədlə də bugünkü proqramımıza seismoloq alim, Azərbaycan İnşaat və Memarlıq Universitetinin professoru, Ukrayna İnşaat Akademiyasının üzvü Telman Əliyevi dəvət eləmişik. Telman müəllim, sizi ağır da olsa, bu gündə, bu anım xatirə günündə xoş gördük. Mən istərdim tamaşaçılarımıza qısaca əvvəlcə məlumat verək. Zəlzələ nədir? Zəlzələnin tərifi də çox genişdir, növləri də çoxdur. Təbii zəlzələlər var, süni zəlzələlər də var. Ona görə mən elə indiki sualı o cür qoyursunuz. Təbii zəlzələ haqqında iki kəlmə deyə bilərəm ki, zəlzələ yer qabığında gedən tektonik prosesin nəticəsidir.
tektonika sözü bizim dilə çevirəndə o demək tikilmə, qurulma mənasını verir. Arxitektura da həmən kökdən, həmən sözdəndir. Yəni yer qabığının həməşə yenidən qurulması. Bizim planetə narahat planet deyirlər. Onun dərinliklərində də, üst qatlarında da, hətta yer çətində də böyük narahatçılıq həməşə var. Yer özü deyirlər, insanın o nəbzi kimi həməşə döyünür və müəyyən bir enerji toplanması nəticəsində qəflətən yer qabığının müəyyən dərinliyində qırılma hadisəsi deyirlər baş verir və onda həmin o toplanan potensial enerji illər boyu, əsrlər boyu bəlkə də bir anda, bir göz qırpımında o kinetik enerji, hərəkət enerjisinə çevrilir, seismik dalğa şəklində bütün o yer səthinə qədər gəlib yayılır. Bax, olur zəlzələ. Aktiv seismik zona anlayışı var. Bəli. Türkiyədə, İstanbul şəhəri, Mərmərə ətrafı buraya aiddir. Doğru, oradan böyük seismik dikiş keçir yer altı, doğru deyirsiniz. O çox aktiv zonadır, fəal zonadır. Və Türkiyə ilə bütövlükdə, həm də yeri gəldiyim bizim Azərbaycan da bütövlükdə zəlzələ zonası hesab olunur. Mən o hadisə, elə söhbəti bura gətirmək istəyirdim. Yəni, həmin ölçü ilə yanaşanda Azərbaycan da deyirsiniz, fəal seismik zona hesab olunur. Bəli, seismik xəritəyə görə fəaldır. O, sizin dediyiniz zəlzələ 17 demək, avqust zəlzələsi, 99-cu il. O, Türkiyədə, haqlısınız, 20-ci əsrdə iki böyük zəlzələdən biridir. Türkiyədə olan zəlzələdən demək istəyirəm. Biri 1939-cu ildə Ərzincan zəlzələsi olub. Mən yeri gəlib onu da deyim ki, Ərzincanda elə 94-də də təkrar olundu zəlzələ. Mən 96-cı ildə gedəndə Ərzincana getdim, Türkiyəyə gedəndə. Orada onun izləri qalırdı. Sonra əhali ilə söhbət elədim. O da çox güclü bir zəlzələ olmuşdu. Və o Mərmərə zəlzələsi öz miqyasına görə çox güclü zəlzələ idi. Hətta Richter şkalası ilə götürəndə, bilirsiniz, bizdə 12 ballıq şkaladan söhbət gedir. Richter 9 ballıq şkaladır. Richter şkalası ilə götürəndə o 7 baldan yuxarı idi. 7-14 kimi götürür. Bəli, çox güclü hesab olunur və böyük də tələfat vermişdi. Siz bayaq çox düz dediniz ki, çox pis vaxt olmuşdu özdə. Səhər deyək də, səhər saat 3-də, yəni gecənin yarısı ki, olmuşdu, hamı yatmışdı, binalar dağılmışdı. Digər tərəfi də var, Selman məlum, həmin hadisədən sonra dünyanın bir sıra ölkələrində, məsələn, Meksikada buna uyğun zəlzələ baş verdi, Yaponiyada laf günlərdə zəlzələ baş verdi. Elə vaxtda elə həmin ilə oldu Yaponiyada, bəli. Lakin o dağıntı nisbətən az oldu, çünki bu isə onu göstərir ki, Yapon xalqı bu ehtimala qarşı görünür, zəlzələ ehtimalına qarşı əvvəlcədən ciddi hazırlıq görmüşdü. Mən sizə deyim ki, elə Azərbaycanda da, Türkiyədə də bütün seismik hesab olunan bölgələrdə, zonalarda antiseismik tədbirlər görülür. Görülür, Türkiyədə də görülmüşdü. İndi bilirsiniz, elə müqayisə aparmaq çətindir ki, Yaponiyada bu dəfə dağıntı olmadı. Yaponiyanın özündə də zəlzələ dəfələrlə Yapon xalqını böyük imtihana çəkib, böyük dağıntılar olub, Çində də böyük insan tələfatı olubdu zəlzələ nəticəsində ilə bizim əsri mən deyirəm. Türkiyədə biraz bəli, gözlənildiyindən artıq oldu. Yəni ki, o da belədir. Türkiyə biraz inci məsələr mən deyərəm, nə sosializm kimi sosializmidir deyib, nə kapitalizm kimi kapitalizmidir. Biraz orada o biznes tərəfi çox güclüdür. Həmin o mühəndislər, inşaatçılar, firmalar, yəni bir var dövlət səviyyəsində bu işə nəzarət olsun, bu ayrı-ayrı firmaların, rəhbərlərinin, burada bəli, səhlənkarlıq olmuşdu, haqlısınız. Təməl, deməli, 100-ə qədər də insan ayrı-ayrı, yəni bu tikintiyə məsul olan şəxslərdən söhbət gedir, cinayət məsuliyyətinə cəlb olundu. Cinayət məsuliyyətinə onlar cəlb olundu haqlı olaraq və haqlı cəzalarını da aldılar. Orada səhlənkarlıq olmuşdu. Hətta mən sizə deyim ki, o zəlzələ rayonu belədir ki, orada nəinki mühəndis o binanın özünün layihəsini verəndə antiseismik tədbirləri həyata keçirməlidir. Üstəlik, ora seçilən
inşaat materialları da xüsusi olmalıdır və xüsusi hazırlanmalıdır. Tutaq ki, qumdu, çıngıldı, bunlar xüsusi yuyulmalıdır. Mən o vaxt mətbuatı çox ciddi izlədim, televiziyanın mətbuatı. Orada o şərtlər də pozulmuşdur. Mən sizə deyim, Türk mühəndislərinin, Türk mütəxəssislərinin Bakıda tikdiyi binalar haqqında da biz elə çox yüksək fikirdə deyirik. Məsələn, mən elə o vaxtlar bir mətbuatda izlədim. Burada o tikilən binalarda, məsələn, bayaq dediyim ki, bu tikinti materialı da xüsusi seçilməlidir. Məsələn, o qumun tutaq ki, bir hissəsini bir karxanadan gətirmişdilər, başqa hissəsini başqa karxanadan o da yol verilməz bir işdir. Bakıda o açıldı. Hörmətli tamaşaçılar, söhbətin ardını proqramımızda izləyəcəksiniz, bizdən ayrılmayın. Əməkdaşımız Mətə Osmanoğlu, görkəmli alim, akademik Yusif Məmmədəliyev adına mükafatın laureatı, seismologiya üzrə mütəxəssis Telman Əliyevlə söhbətini davam etdirir. Bakıda baş vermiş o sürüşmə hadisəsindən davam elətdirək. Çünki bu da Bakı şəhər əhalisi arasında xeyli əndişə doğurmuş daxil olaraq. Bəli, fail sürüşməsi son dərəcə güclü bir hadisə idi. Amma mən sizə deyim, təbii bir hadisə idi. Yəni, gözlənilməz deyildi. Məsələn, 50-ci illərdən hələ bizim alimlər, o cümlədən inşaatçı alimlər, fail təpəsi deyək də, fail yaylasında, fail zonasında ümumiyyətlə tikinti aparılmasını qadağan eləmişdilər. Ancaq sonradan ilə oldu ki, elə o xüsusi öz üçün binalar tikənlər, hətta bu bayılın, bayılda nəinki tikinti işləri, bir sıra bu bəzi abidələri, məscidin tikilməsi, bayılın ətəyində o Lukoil benzin doldurma, yanacaq doldurma məntəqəsinin yaradılması öz səhv addımı. Onu prezident də çıxışında dedi. Orada vaxtı ilə heyvanxana olub, belə çıxır ki, heyvanxana sürüşmənin nəticəsində köçürülmüşdü. Ancaq orada, necə deyərlər, insan fəaliyyəti ilə bağlı olan bir çox müəssisələr sonradan tikildi. Bilirsiniz, bu bayılın ətəyində qazasan, özü də yerin altına qədər o Lukoilu, orada bir neçə elə müxtəlif təyinatlı orada müəssisələr yaratmışdılar, təkcə o kənlərdən də başqa. O özü düzdür, yəni o təpə özü sürüşməyə meyillidir, sən də onun o dayağını lap belə kəsirsən. Mən sizə deyim, bayaq sürüşməsi haqqında mən elmi konferans da oldu, Geofizika İstehsalat Birliyində, orada da mən çıxışım oldu. Çox gözəl alimlər o cümlədən Moskvadan, xaricdən də gəlmişdilər. Çıxışlar oldu, onu gözəl təhlildən keçirmişik. Mənim orada bir fikrim oldu, mən onu burada da istəyirəm ekran qarşısında deyim. Ona biraz düzdür, risk istəyir bu söz, amma mən onu cəsarətlə deyirəm. Ona sürüşmədən çox, bilirsiniz, biraz uçqun mən adı verərdim. Mən 90-cı ildə Bakı Şəhər Sovetinə deputat seçilmişdim. Orada da o çox belə qızğın tələblər, mübahisələr gedir ki, Kirov heykəli götürülsün, götürülməsin. Mən orada belə, çünki əvvəl də burada sürüşmə olmuş, 80-ci ildə də olmuşdu, biraz o tərəfdə, o teleteatr tərəfdə. Mən orada bir kəlmə ilə yerimdən, hələ ki, onda deputatlar bir-birini tanımırdı, birinci iclasımız idi. Dedim ki, elə götürülməsi məsləhət, çünki sürüşmə zonasıdır ora, sürüşmə gedir. Oradan da sonra onunla da əsaslandılar, o heykəli oradan götürdülər. İndi amfiteatrı deyək, bu dağ yamaçlarında müasir tipli xeyli binalar tikilir. Bunların əksəriyyəti ağır binalardır, çox mərtəbəli binalardır. Yəni, Bakı üçün o qədər də tipik olmayan binalardır, 20 mərtəbəli, 18 mərtəbəli. Və bu binalar tikilərkən, tamaşaçılarımız üçün də maraqlı olar, yer çuxurları, yer strukturu nə dərəcədə tədqiq olunub, öyrənilib. Yəni, bu elmi əsasları olub bu binaların burada salınmağı. Nərmanovun heykəlinin ətrafındakı binaları nəzərdə tuturam, teleteatrın yaxınlığındakı binaların tikintisini nəzərdə tuturam. Bilirsiniz, hökmən
öyrənilməmiş bina tikmək olmaz. Mən belə bir konsepsiya ilə çıxış eləmişəm ki, Bakı birinci zəlzələ zonasıdır. İkinci sürüşmə zonasıdır. Və hətta gözəl dediniz ki, o amfiteatr, o Bakının xoşbəxtliyidir, gözəlliyidir. Eyni zamanda problem də yaradır ki, burada tikinti apararkən çox ehtiyatlı olmaq lazımdır. Bakını bu qədər, özdə yarımadadadır. Bu qədər yükləmək olmazdı. Eləyiblər. Heç olmasa indi yüngülləşdirsinlər. Sizə bir şey də deyim, mən Yaponların o sürüşmə hadisəsinə olan münasibətləri ilə elmi mənbədən tanışam, bir məqalə də var məndə burada. Onların gördüyü tədbir sürüşməyə qarşı, tədbirin biri, bir ştirixini sizə deyim. Demək, o sürüşmə zonasından qurunt layını götürmək, onu yüngülləşdirməkdir. Hətta sürüşmələrin birində 1 milyon ton qurunt götürüb daşıyıblar ki, bu sürüşmə dayansın. Biz isə sürüşmə zonasında gətirib darbadan sizin o bayaq dediyiniz ağır binaları dikirik. O cümlədən təkcə Bayıldan söhbət getmir. Təəssüf ki, Əhmədli yaylası da bu gündədir. Hətta ola bilsin ki, Patandar hissəsində də. Yəni, o sürüşməyə meyilli hissələrdə yükləmək olmaz, xüsusilə zəlzələ. Biz, hətta bizim bir məqaləmiz də çap olundu bu yaxınlarda, Elmi Nəşirdəki. El eləmişik ki, Abşeronda seismik situasiyanı biz süni surətdə dəyişmişik. Yəni, xaraplaşdırmışıq, pisləşdirmişik. İndi Azərbaycanda iki kəmər bilirsiniz ki, fəaliyyət göstərir və lap yaxın gələcəkdə də üç kəmərin salınmağı nəzərdə tutulub. Transxəzər neft kəməri, Bakı-Ceyhan neft kəməri, üstəgəl Şahdənizdən çıxan qazı Türkiyə bazarına aparmaq üçün də deməli, qaz kəmərinin çəkilməyi nəzərdə tutulur. Bu sahədə görülən işlər nə dərəcədə məqbul sayıla bilər? Bilirsiniz, bizim bu xaricdə olan bəzi əleyhdarlarımız da görürsən, deyirlər ki, Azərbaycan zəlzələ zonasıdır, oradan o neft kəmərlərini çəkmək qorxuludur, bulandır. Bizim Azərbaycanda çox ciddi bu zəlzələni öyrənən və antiseismik tədbirlərlə məşğul olan təşkilatlarımız var. İstəsanız adını da çəkərəm. Elə ən böyük geofizika istehsalat birliyidir ki, onlarla mən əməkdaşlıq eləyirəm. Respublika seismik xidmət mərkəzidir. Onun baş direktoru Profesör Arif Həsənov yaxşı tanıyırsınız. Bu məsələlər öyrənilir. Hətta saat həmin o tras boyunca ərazinin seismikliyi çox ciddi öyrənilir. Nəzarət altındadır. Orada müşahidə aparılır və bu qurğuların, yəni o neft, qaz kəmərlərinin zəlzəliyə davamlı olacağı şəxsən məndə heç bir şübhə doğurmur. Ona görə ki, bu bizim Respublikanın iqtisadiyyatının canı ilə bağlıdır və bizim mütəxəssislərimiz onu öyrənirlər, nəzarət altındadır. Yaxınlarda Türkiyədə sosioloji sorğu keçirilmişdi. Əhalinin təxminən 50%, dəqiq isə 48%-i Türkiyədə baş verən zəlzələni Allahın göndərdiyi cəza kimi qiymətləndirirlər. Yəni, mən söhbəti nəyə gətirmək istəyirəm? Bu sahədə, yəni, bu təbii fəlakətlərlə bağlı, məsələ, təbii hadisələrlə bağlı maarifləndirmə işinin səviyyəsinin aşağı olmasının yəqin nəticəsidir bu. Bizdə bu vəziyyət necədir və siz nələr məsləhətlərdir? Əvvəl mən onu deyim ki, İslam inanclarına görə Allah cəzanı ancaq qiyamət günü verəcək. Yəni, o zəlzələ olubsa onu Allahın cəzası özdə Türk milləti kimi gözəl bir millətə elə bir cəzanın gəlməyi. O indi yanıb deyib də, əhali qorxub deyib. İkinci bir cəhətdən haqlısınız. Bu, ümumiyyətlə təbii hadisələrə qarşı əhali hazırlanmalıdır. Bizdə düzdür, mən deyə bilmərəm ki, heç bir hazırlıq getmir. Mətbuatımızda, televiziyamızda, radiomuzda tez-tez bu məsələlərə müraciət eləyir. Amma görünür, bunun daha başqa forması tapılmalıdır. Bax, elə siz dediniz, indi burada ağlıma gəldi, mən deyim sizə. Tutaq ki, bizim Respublika seismik xəritəyə görə bir köylükdə zəlzələ rayonudur.
Elə bəlkə o zəlzələdən qorunmağın müəyyən heç olmasa iqtidai forması dəslik-dəsliklərə mi daxil olsun, məktəblərdə mi keçilsin? Belə bir şey olsa çox yaxşı olar. Məsələn, zəlzələ olanda əhali nə etməlidir? Var onun elmi metodları var, nə etməlidir? Bu baxımdan, ya elə bəlkə siz televiziyada bir rubrika açasınız, mütəxəssislər gəlsin, tez-tez desin. Özdə o çox əyaniliyi sevən bir məsələdir. Tutaq ki, sual olur ki, zəlzələ olanda adamlar evin harasında olsun, biri deyir qapının altında, yəni qapı boşluğunda, biri deyir, tutaq ki, sanuzeldə olsun, biri deyir, çölə qaçsın. Belə məsələlər var, bu təbliğat aparılmalıdır. İkinci bir tərəfdən də binalara qulluq edilməsi lazımdır. Bilirsiniz, binaların o tikiləndə tutaq ki, seismik cəhətdən möhkəmliyi filan nəzərə alınıb, amma istismar şəraitində ola bilər ki, elə bizim əhalimizin özü də tutaq ki, təzə evə köçür, görsən onun içərisində taqqa turub nə isə dəyişir, halbuki o qadağandır. Yəni, o elementləri görürsən dəyişir, ara kəsməni götürür, ara kəsmənin də özünün funksiyası var. Hətta bəzilərin çox indi balkonlar şəklində kənara böyüdülür, onun o ağırlıq mərkəzinin dəyişmə söhbəti. Qətiyyən olmaz, bəli, o kütləni artırır, o kütlə də zəlzələ zamanı binəyə vurulan yumruq kimidir. Bizim elə gözümüzün qabağında, bax bu son illərdə Bakıda bir neçə bina, o cümlədən ilə Muğam Mehmanxanası, Nizami Kinoteatrının qarşısında çox unikal bina, bunlar elə naşı əllər ki, orada istəyirdi dəyişiklik yaparsın, necə deyərlər, yenidən qurmaq aparsın, onun nəticəsində heç zəlzələsiz uçdu dağıldı. Ona görə bəli, Bakıda belə tədbirlər, belə bir mariflənmə geçsə yaxşıdır. İmam Əlim, zəhmət çəkib bizim proqramımıza qonaq gəldiyinizə görə sizə öz minnətdarımızı bildiririk. Əziz tamaşaçılar, sizə isə xatırladıram ki, bugünkü söhbətimizin müsahibi Azərbaycan Dövlət İnşaat və Memarlıq Universitetinin professoru, Ukrayna İnşaat Akademiyasının həqqi üzvü Telman Əliyev idi.